Elhamdülillahi Rabbil alemin. Hamdan kesiran, tayyiben, mübarekan fihi. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Bugün yine Şeyh Muhammed İbn Abdülvahhab'ın Kavaidu el-Arba'a kitabının şerhini devam edirik. Bugünkü dersimiz sonuncu dersdir bu risale ile bağlı. Çünkü biz geçen derslerimizdə birinci, ikinci ve üçüncü qaydanı götürmüştük. Risale dört qaydadan ibarətdir. Bu bugün inşallah dördüncü ve sonuncu qaydanı götürəcək. Qardaş şeyhin risalədə gətirdiyi dördüncü qaydanı oxusun və sonra mən də izah edeyim. Bismillah. Bismillahirrahmanirrahim. El-qaidatu rabiyatu. Enne müşriki zamanina ağlazı şirkən minəl-əvvəlinə. Liyənəl-əvvəlinə yüşrikuna fil-rəxayi ve yuhlisuna fil-şiddəti. Ve müşriku zamanina şirkuhum daimun fil-rəxayi ve şiddəti. Ve-d-dəlili qavluhu ta'ala. Bəs dəlili saxla. Müəllif rahimahullah dördüncü qaydada deyir ki, necə deyir əvvəlində? Ənnə müşriki zəmanina əxlazu şirkən minəl əvvəlin. Bizim zamanımızda olan müşriklərin şirki əvvəlkilərin şirkindən daha qəliz, daha pis, daha şiddətlidir. Bizim zamanımızda kimi qəst edir? Yəni, öz vaxtında, yaşadığı vaxtda yəni. Bizim zamanımızda, yəni demək istəyir ki, indi biz yaşamırıq. Şeyh Muhammed İbn Abdülvahhabın yaşadığı dövr. O vaxt. Var indi, indiki var bizim zaman. Bizim yaşadığımız. Bir də var şeyhin yaşadığı zaman. Aydındır. Ənnə müşriki zəməninə əğlavu şirkən minəl əvvəlin. Zamanımızda olan müşriklərin şirki əvvəl. Əvvəl kimi demək istəyir? Peyğəmbərin əhsən. Zamanında olan müşriklərin şirkindən daha əğlav, pis, şiddətli, qəliz. Yəni, bunlarda görülən onlarda görülməyib. Yəni, belə şirk yox idi. Yəni. Bunu demək istəyir. Niyə? Deyir ki, لِأَنَّ الْأَوَّلِينَ يُشْرِكُونَ فِي الرَّخَى وَيُخْلِصُونَ فِي الشِّدَّةِ. Çünki deyir, əvvəlkilər deyir, şərik qoşurdular Allaha rəxa halında, rəxa, xoş güzaranda, hər şey işləri yaxşı olanda, normal vaxtı. Yaşayışlar yaxşıdır, şərik qoşurlar Allaha. وَيُخْلِصُونَ فِي الشِّدَّةِ. Şiddət, çətinlik vaxtında ibadəti xalis Allaha yönəldirlər. Fərqi istəyir? Bu hansıdır? Bu əvvəlkilərin halıdır. Məkkə müşriklərində necə idi vəziyyət? Hər şey yaxşıdır, güzaran yaxşıdır, Allaha şərik qoşurlar. Gözəl yaşayırlar. Elə ki, çətinliyə düşdülər, şiddə. Dənizdə, dənizin ortasındadır. Aydındır, onda artıq yuxlesuna, xalis, ibadəti xalis Allaha yönəldirlər, tək Allaha çağırırlar. Bu, Məkkə müşrikləridir. O müşriku zəməninə şirkuhum daimun, firraxa və şiddə. Zamanımızda olan müşriklərin şirki isə daimidir, deyir. Raxa şiddə halı yoxdur, yəni. Raxada da, şiddədə də Allaha şərik qoşurlar. Bu qaydadır. Aydın oldu qaydanın məzmunu. Sonra müəllif rahimahullah bu qaydaya keçən
əvvəl olan qaydalarda olduğu kimi dəli zikir edir. Yəni sən biri soruşa bilər ki, Rəşad qardaş, sən necə sübut edəcəksən ki, əvvəl olan müşriklər Allaha raha halında şərik qoşurdular, şiddə halında yox. Hətta müəllif bu sözü desin. Yəni zamanımızda olan daha pisdirlər, yəni əvvəlkilər budur. Əvvəlkilərin bu olması necə sübut edəcəksən ki? Necə deyəcəksən ki, əvvəlkilər də budur. Hətta öz zamanınla müqayisə eləyəsən. Başa düşdün əmin? Başa düşdün nə demək istəyirəm? Müəllif deyir ki, rahimehullah, 4-cü qaydaya dəlil. Hə. Dördüncü qaydaya dəlil oxu. وَدَلِيلُ قَوْلِهِ تَعَالَى فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ دَعَوُا اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ فَلَمَّا نَجَّاهُمْ إِلَى الْبَرِّ إِذَا هُمْ يُشْرِكُونَ. Əhsən. Allah subhanahu wa ta'ala buyurur: فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ دَعَوُا اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ. Onlar cəmiyə minəndə duanı xalis Allah üçün edirlər, Allaha yönəldirlər cəmiyə minəndə. فَلَمَّا اِذَا نَجَّاهُمْ اِلَى الْبَرِّ فَلَمَّا نَجَّاهُمْ اِلَى الْبَرِّ اِذَا هُمْ Düz dedim. فَلَمَّا نَجَّاهُمْ اِلَى الْبَرِّ اِذَا هُمْ يُشْرِكُونَ. Elə ki, quraqlığa çıxdılar, onlar yenə Allaha şərik qoşurlar. Qayıdırlar əvvəlki hallarına. Deməli, iki halları var. Cəmidə, cəmidən qıraqda. Allah subhanahu ve teala deyir ki, cəmiyə minəndə şərik qoşurlar. Cəmiyə minəndə fə idə rakibu fil fulki dəəullaha muxlisinə muxlisinə ixlasna, xalis Allaha çağırırlar. Fələmmə nəccəhum iləl bərri elə ki, quraqlığa çıxartdıq idəhum yuşrikun, şərik qoşurlar neynirlər, yəni artıq başqasını çağırırlar. Bu dəlalət edir ki, müşriklərdə bu cür idi. Onların halı subhanallah qəribə idi yəni. Məkkə müşrikləri belə halda yaşayırdılar. Əbu Ləhəb, o böyük Qureyşin tağutları yox idi. Ubey, Umey ibn Xələf, yaxud Əbu Ləhəb. Bunlar hamısı tağutlar idi yəni. Qureyşin böyük başda gedənləri idi yəni. Onların vəziyyəti bu idi. Həmçinin digər ayədə Allah subhanahu və teala buyurur ki, saxla onu, saxla, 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 saxla. Hə, qulaq olsun. Həmçinin Allah subhanahu wa ta'ala digər ayədə buyurur ki, وَمَا بِكُم مِّن نِعْمَةٍ فَمِنَ اللّٰهِ. Sizin üzərinizdə elə bir nimət yoxdur ki, Allahdan olmasın. وَإِذَا مَسَّكُمُ الضُّرُّ فَإِلَيْهِ تَجْعَرُونَ. Əgər bir bəla toxunanda sizə, ona üst tutursuz. Hə, əmin diqqətlə qulaq as bu yerinə. Sizin üzərinizdə elə bir nemət yoxdur ki, Allahdan olmasın. Hə? Və izə məssəkumu durru fə iləyhi təcərunə. Sizə bir zərər, bəla toxunanda ona üst tutursuz. Məkkə müşrikləri. Bəla gəlmədi, tək Allah. Bəla soğuşdu, Allaha Allahdan başqa ibadət etdikləri. Burada fikir versən, Emil. Fə iləyhi təcərun. Ona tərəf üst tutursun. Əslində isə belədir, xəyam. Və təcərunə iləyhi. Belə olmalıdır. Lakin fə iləyhi bu keçib qabağa. Əslində necədir? Təcərunə iləyhi. Bu cürdür. İləyhinin qabağa keçməsi yalnız və yalnız görsədir ki, hasır edilib. Yəni, yalnız və yalnız ona üst tutursuz. Burada qabağa keçib. Fatihə sürəsində necədir? İyyəkə nə'budu. Nə'budu iyyəkə olmalıdır. Və iyyəkə nə'budu. Yəni, yalnız və yalnız sənə, başqasına yox. Burada bu faydanı verir. Aydındır, burada da Allah subhanahu və teala buyurur ki, və idə məssəkumun durru fə iləyhi. Fə iləyhi, yəni ona. Təcəruna gedirsiniz, ona tərəf üst tutursunuz. Bu da açıq aydın şəkildə dəlalət edir ki, Məkkə müşrikləri
çətinə düşəndə, bəlaya düşəndə, onlar məşəqqət içində olanda yalnız və yalnız Allaha üst tuturdular. Xalis, tərtəmiz Allaha çağırırdılar. Elə ki, hər şey düzəldi, yenə də öz işlərində idilər. Bu ayə müəllifin gətirdiyi qaydaya dəlildir yoxsa yox? Əvvəlkilər də buydu, bizim zamanımızda deyir, bizim zamanımızda isə deyir ki, rahaşid də yoxdur elə hamısında. Şərik qoşulub, biz deyirik ki, bizim zamanımızda isə şiddə vaxtında Allaha şərik qoşmaq daha şiddətlidir. Başa düşdüz müəllifin zamanından, Peyğəmbərin vaxtında olan müşriklərin zamanı və bizim indiki zaman, üç zaman. Cəhun, nə dedim? Peyğəmbərin vaxtında olan, sallallahu aleyhi və sələm, insanlar raha vaxtında şərik qoşurlar. Şiddə vaxtında xalisdirlər. Muxlis. Peyğəmbər Muhammed müəllifin zamanında necədir? Raha şiddəyindir. Şirkuhum daimun deyir. Fir raha və şiddə. Muhammed ibn Abdülvahab bir neçə əsr bundan qabaq yaşayıb. Onun vaxtında olanda Ərəbistan yarımadasında müşriklər şiddə halında da, raha halında da Allaha şərik qoşurdular. Biz deyirik ki, bizim zamanımızda olan indiki insanlar çox təəssüflər olsun. Onların şiddət halında şirki daha pisdir. Nəinki xoş yüzaran vaxtında etdiyi şirki. Çünki niyə? İndi insanlar var ki, mən deməyim siz deyin. Onların özün də görürsən, şahid olmuşsan ki, onlar şiddə halında Allahdan başqa hamını tanıyırlar, Allahı tanımırlar. Şiddə halında, çətinliyə düşəndə, dara düşəndə, dara düşəndə Allah ümumiyyətlə yaddan çıxır. Məkkə müşriklərində necə idi? Dara düşəndə yada düşürdü Allah. Yada düşürdü Allah. Ayə bizə əsas verdi ki, nəinki yada düşürdü Allah? Tək o yada düşürdü. Fə ileyhi təcərun xəyal. Xalid. Yalnız və yalnız o. Yəni, artıq başqası hamısı silinib atılırdı. Allahı bəs edir. Bəs müəllifin vaxtında da eyni idi. Raxa, şiddə, ikisində də şirikdir. Bizim vaxtımızda indi. Şiddət halında daha pisdir. Daha pisdir o mənada kəmin. Allahdan başqa hamısı yada düşür. Allahdan başqa hamısı yada düşür. Allah unudulur. Vallahi bu belədir indiki zamanda. Muhammed Bəşmil Rahimallah. 11 kitabı var Emil. Bu şeyx 1336-da hicrətlə doğulub. 1406-da vəfat edib. İndi neçədir? 1443. Düzdür, 1406-da vəfat edib, 1336-da doğulub, 70 yaş yaşayıb. Onun bir kitabı var şeyxin, Keyfə nəfhəmü tohid. Tohidi necə başa düşək? Çox gözəl kitabdır. Tapsaz kitabı, orada çoxlu faydalar var, xüsusən bu mövzu barəsində. Orada şeyx deyir ki, özünün başına gəlmiş hadisəni zikir edir. Deyir, 25 il bundan qabaq deyir, 1406-da ölüb. 25 il, o kitabı yazanda kitabında deyir, 25 il bundan qabaq deyir, səfərə çıxmışdıq, qırmızı dənizə, balaza yelikən gəmilər olmur, onlar da deyir, 80 nəfər idi deyir, şeyx deyir. Mən də deyir, o 80 nəfərin içərisində yaşda balaza mən idim deyir, səfərə gedirdilər, qırmızı dənizlə. Vallahi mövcuddur kitabda, kim istəyir, baxa bilər yəni. Yəni, müasirdir, yəni indiki zamandan gir söhbət. 90-cı, 1700-cü ildə. Əhsən, nə qədər eləyir? 1600-1700-cü ildə. Yox. 1900-1997-1997. 30 neçə il bundan qabaq yəni. 1406-da vəfat edib. 30 il çıxanda. Müasir, indiki zamana düşür də, yəni indiki zaman şirki yəni. Yəni, Muhammed ibn Abdülvahabın zamanı deyil yəni. Deyir ki, birdən deyir, böyük külək gəldi, deyir, böyük bərk və deyir, həmin o gəmini deyir, dalğalar deyir, atıb tuturdu, deyir, az qala çevirsin, deyir, az qala gəmini çevirsin və deyir, hamı deyir, başladı ki, bir ağızdan Yəbnə İsə, İsa da İbn-i İsə, Səid İbn-i İsə, şeyx deyir ki, 60 il qabaq deyir, vəfat etmiş salih insanlardan biriydi deyir. Dəfn edilmiş qəbir var idi deyir. Öz milləti arasında. 60 il qabaq edən salihlərdən biri olub. Tanınmış adam.
Məsələn, bizdə indi yoxdur, indi kimisə adını çəkirləri. Neçə buna qaba yaxşı gök salih olub. Hə. İndi hesab etsək, bu deyir ki, şeyx deyir ki, İbn-i İsa salih olub deyir, qəbri də məruf idi, 60 il bundan qabaq ölüb deyir. Deyir, hamısı başladılar deyir, Yəbni İsa, Yəbni İsa, bizi qutar, həll elə bu işi. Deyir, yalvarmaq halında deyir, qəlbi sınmış, zəlil vəziyyətdə deyir, hamısı deyir, dua edirlər ki, ey İbn-i İsa, qutar bizi. Bu, ölürlər, az qala, cəmi çevrilir. Mən də deyir, dedim ki, o vaxtı, yəni siz deyir, yəni, ölü insanı çağırırsınız, dünyasını dəyişib yoxdur, heç nəyə qadir olmayana, heç nəyə qadir olmayana, gücü çatmayana, ölüb gedib, onu çağırırsınız, hər şey qadir olan Allahı tərk eləmişsiniz. Hamısı deyir, dedilər ki, Vahhabi, Vahhabi, Vahhabi deyir, Vahhabi deyir, deyir ki, tək Allahı çağır deyir. Hətta deyir, vallahi şeyx bu cürlə deyir, deyir ki, az qala məni dənizə atsınlar deyir. Allah da Allah məni deyir, qorumasaydı, xilas etməsəydi, mən atasaydı dənizə deyir, hisslərindən deyir. Ki, mən deyirəm ki, tək Allaha çağırım. Elə ki, soğuşdu deyir, şeyx deyir ki, elə ki, Allah subhanahu wa ta'ala bizi bu bəladan qutardı deyir. Gəldi, çıxdıq deyir, quraqlığa deyir, Allahın neymətinlə. Deyir, hamısı deyir, mənə deyir, çöndülər, gördün deyir, sən şəkk eləyirdin deyir. İbn-i İsa qutardı bizi deyir. Sən o şeyx, sən o salih övliyə haqqında yaxşı zənd eləmədin, sən özünü düzəlt. Yəni, sən pis zəndə idin şeyx haqqında, gördün, xilas elədi bizi. O şeyx də deyir ki, mən də dedim ki, siz o xilas eləmədi, sizi xilas eləyən Allah oldu, o heç bir şey eləmədi. Və deyir, hamısı orada deyir, gəmidə deyir, orada bir söz yadımdan çıxdı, deyir ki, gəmidə o İbn-i İsa'nı çağıranda deyirdilər ki, sən qutar bizi, nəzir deyirik, sağ salama çıxsaq, qəbrin yanında, sənin qəbrin yanına gedib, ham hərəsi bir şey deyirdilər, deyir. Yəni, qorxularından deyir. Yəni, sən təsəvvür elə, gəmidəsən, gəmi batır dənizin ortasında, Allahı yox, İbn-i İsa'nı çağırırsan. Yaxud kim olur olsun, yəni. Bu nə deməkdir bu? Emir, Məkkə müşrikləri səndən, Əbu Cəhl belə idi. Vallahi, belə deyildi, yəni. O, gəmi minəndə, o, qorxanda tək Allaha çağırırdı. İndikilərin pisi, indikilərin şirki, başa düşdünüz nə deməkdir? O, düz deyir. Və sonra deyir, aramızda deyir, münaqişə deyir, baş verdi deyir. Və orada şeyx o kitabda, Keyfə Nəfhəmü Tohid kitabında, kim istəyirsə baxa bilər, burada yaxşı faydalar deyir. O, aralarında münaqişələr gedirdi. Yəni, xülasə, yəni, demək istəyirəm odur ki, yəni, indikilərin şirki doğrudan da belədir. Hətta İmam Əlusi, rahimahullah, öz təfsirində, Ruhul Məani kitabında, onun məşhur təfsirçidir. Deyir ki, وَمَا بِكُم مِّن نِعْمَتِن فَمِنَ اللّٰهِ ayəsinin təfsirində baxa bilərsən. Belə də deyir, vallahi. Get ayə Əlusin təfsirinə aç, bu ayənin Nəhl surəsində də sərfləməmizə, bax təfsirinə. Deyir ki, قَالَ اِنَّ بَعْدَ الْمُتَشَيِّخِينَ قَالَ لِي وَأَنَا صَغِيرٌ Bəzi o əmmaməli şeyxlər yoxdur, mütəşəyyixin. Mən yaşım az idi, balacaydım deyil, mənə onlardan biri dedi ki, Əlusi deyir özü, Allahu Akbar. Deyir, yaxınlaşdı, mənə dedi ki, İyyəkə, summa İyyəkə əntəstəqiyyətə billəh, nəbbadə, nəbbadə deyir, bəlaya düşəndə Allaha çağırasan deyir. Sənin düşdüyün hal Allaha lazım deyil, deyir. Allah, yəni Allaha, yəni lazımsızdır, yəni sən hansı haldasan, ona üst tutmuşsan, deyir, övliyalara qaç, deyir. Salihlərə, çünki onlar, deyir, sənin halın onlara daha agahdır, deyir. Onlar bu şeylə maraqlanırlar, deyir. Nə badə Allaha çağırasan, vallahi, inanmırsan mənə qayıt təfsirə. Şeyx deyir ki, mütəşəyyixlərdən biri mənə bu cür dedi, deyir. Yəni, nə badə Allaha çağırasan, ha, birdən çaşasan, Allaha çağırasan. Allah üçün maraqsızdır, yəni, belə də deyir orada, yəni, bu ifadə bilmirəm nə dərəcədə. Yəni, Allaha lazım deyil, sən o halın var, hansı vəziyyətdəsən. Və Allah sənin halını neynir ki, övliyalar var, xüsusi bu işə baxırlar, deyir. Qayıt onlara deyir, onlar deyir, sənə çıxartacaqlar, deyir. Nə deməkdir bu, qardaşım? Ona görə indi də, indi qardaşlardan biri danışır, yəni, bu qəribə deyil. Cübbəli hoca deyil, cübbəli hoca türkülərdə. Təsəvvür elə, yəni bu yol, Allah cübbəli hoca olmasın, YouTube-da doludur sufi şeyxləri. Vallahi deyir ki, təyyarədə olsam deyir,
təyyarədə olsan, birdən nəsə qəzaya uğrasa, nəsə qorxub eləsən, filan övliyan çağıraram deyir. Təsəvvür elə, təyyarədəsən, qəzaya uğramaq vəziyyətindədir. Övliyan çağırırsan, Allaha qoymasan, tərk eləmirsən. İndikilərin şirki budur, yəni. Və bu cübbəlidir. Get YouTube-u aç, yəni indi elə vaxta yaşayırıq ki, mən bunu belə uydurmuram, doludur. Məndən bəlkə də çox görənlər var, bilənlər var. Get aç, bax, gör indikilərin şirki nə gündədir, yəni. Şiddə halında təmiz yaddan çıxır Allah. Təmiz yaddan çıxır Allah, yəni. Hamısı övliyalardır, yəni. Bundan əlavə, biz deyirik ki, qardaşı, fərq böyüdür. Əvvəlkilər salih insanlara üst tuturdular. Əvvəlkilər salih insan. Məsələn, necə idi? Qəbir, filan kəs qəbir salih olub, yaşayıb, yaxşı insan olub, o Allaha yaxın olub, belə deyirdilər. İndi insanlar var ki, ən fasik insanın qəbirinə üst tuturlar. Ən fasik insan yer üzündə. Belə insanlar tapınırlar ona. Sən nə gündə, sənə niyə yəni? Əvvəlkilər də indikilərin fərqi yəni. Bundan əlavə, əvvəlkilər, Emil, əvvəlkilərin şirki üluhiyyədə idi. Əməllərini xalis etmirdilər Allah üçün. Allahdan başqasına da ayırmışdılar pay. Rububiyyətləri salamat yerində idi. İndikilər rububiyyədə də müşrikdilər. İnsanlar var yer üzündə, vallahi sufi şeyxləri var. Mən deməyim, siz gedin, baxın, doludur YouTube-da. Sufi şeyxləri var, açıq aydın öz ləfslərinlə etiraf edirlər ki, bütün Allahın qadir olduğu şeylərə övliyalar da qadirdir. Hamısına. Nəyə ki Allah qadirdir, övliyalar da hamısını edə bilirlər yəni. Nəyə ki Allah bilir, onlar da bilirlər deyir. Bu nədir, bu Əbu Cəhlin şirki buydu yəni? Əbu Ləhəbdə vəziyyət bu yerdə idi, Qureyşdə. Yox, qardaşım. Və ləin səəltəhum. Hə. Mən xaləqa səməvati vəl ard. Onlardan soruşsan ki, yerləri və göyləri kim? Kim də öldürən, kim də dirildən? Yağış. Kim idarə edir? O mən yudəbbirul əmr deyəcəklər Allah. İndikilər, yox, rububiyyədə də şərik qoşurlar Allaha. Fərq budur. Bundan əlavə, əvvəlkilər indikilərin qəlbində, indikilərin qəlbində Allahdan başqa götürdükləri ilahlar daha çox təzim edilir. Allahdan daha çox təzim edilir. Daha çox təzim edilir. Deyəməyib? Hə. Məsələn, nə deməkdir bu söz? İndikilərin qəlbində olan Allahdan başqaları daha çox təzim edilir qəlblərdə Allahdan. Heç Allah o qədər təzim edilmir. Şeyxlərdən biri danışır ki, tövbə edib qayıdıb, əlhamdülillah. Bizim müasir alimlərdən biri danışır ki, özüm şəxsən eşitmişəm dilindən. Deyir, tövbə edib qayıdanlardan biri müvahid olub, qayıdıb, tövhid əhlidir, əlhamdülillah, Allah salamat eləsin. Deyir, o vaxtlarımda deyir, öz ölkəmdə, vətənimdə deyir, qazı idim deyir. Yəni, qazı idim o mənada ki, yəni, mən deyir, meçid imamı idim deyir, o mənada. Və deyir, insanlar deyir, təxasum eləyəndə deyir, mənə üst tuturdular hamısı ki, mən aralarında hökum verim. Yəni, kim düzdür, kim səhvdir, mən aralarında deyim. Deyir, belə hadisələr çox olurdu, şahid olmuşam, danışır şeyxə ki, əvvəlki vaxtında, yəni, bizdə bu cür idi, yəni, əlhamdülillah, indi salamatam, yəni. Deyir, bir hadisə oldu, deyir, gətirdilər, iki nəfər gəldi, indi bunu düz çıxartmaq üçün, düzdür, düz deyil, deyirdim ki, and iç Allaha. Deyir, istəyirsən 100 dəfə and içim, deyir. Və and içirdi, yalandan. Deyir, bilirdim ki, yalandan and içir, deyir. Birinə deyib, bir dəfə dedim ki, gedək deyir, filan seyyidin, seyyid var idi, qəbiri var idi. Gedək onun qəbirinin yanına, orada filan seyyidə, orada ona and iç. Deyir, qorxudan deyir, özünü itirdi deyir. Gedmədi deyir. Çünki orada qəbirin yanında ona and içə bilməyəcəkdi. Qəlbində daha çox kim təzim edib? Seyyid. Hə? Həmin o seyyidi. Ona yalandan and içməyə qorxur. Niyə? Nədən qorxur? Birdən başına nəsə gələr, birdən nəsə eləyər o seyyid. Allaha yalandan, öz edir, istəyirsən 100 dəfə and içir, and içir, deyir. Allaha deyir, yox, deyir. Bilirdim ki, yalandan and içir, deyir. Gedək, deyir, əlindən tutdum, deyir, gedək filan seyyidin qəbirinin yanına. İndi də belə insanlar var. Vallahi, deyirsən ki, deyirsən, vallahi, deyir, vallahi,
Deyir deyir, İmam Hüseyin haqqı qorxur. İmam Hüseyin yalanla and içmək olmaz deyir. Ətək ayağını içmir. Ətək ayağını içmir. Qorxur, elə bir ətək anəsə eləyəcək buna. İmam Hüseyin and içmir. Falan baba, falan kənddə. And içmir qorxusundan. Yatanda nəsə olacağım mənə deyir. Yəni, təsir onun mu əlindədir? Yəni, kimsə, kim nəsə eləyə bilər sənə? Yəni, Allaha hər şey əlində olan rububiyyə sahibi, yaradan, öldürən, dirildən, bütün idarə edən və onun izni olmadan heç nə baş, heç nə baş verməyən Allahdan qorxmur. Görürsən, heç bir şey əlində deyil, yəni, qorxur ondan. Görürsən, bu qəlblərində təzim buna daha çoxdur. Ona görə yəni, bu dördüncü qaydanın məzmunu budur, yəni. Şeyx dördüncü qaydada nə demək istəyir? Demək istəyir ki, indikilərin deyir ki, ağlaz daha qəlizdir, deyir, Peyğəmbərin vaxtında olandan. Çünki onların vaxtında olanlar, deyir, şiddə halında ixlaslıydılar, raxa halında şərik qoşurlar. İndikilər də deyir, daimdir, deyir. Şiddə, raxa fərqi yoxdur, deyir, hamısında, deyir, şərik qoşurlar Allaha. Biz də deyirik ki, indiki zamanımızda olan insanların şirki daha pisdir, Muhammed ibn Abu Vahab'ın zamanında olan insanların şirkindən. Ona görə, qardaşlar, Allaha, Allaha, indi elə bir zamanda yaşayırıq ki, elə bir dövrdə yaşayırıq ki, şirk, şirkin şəbəkəsi, şirkin bağları çox böyükdür, çox yayılıb. İndi tohid şirk kimi təqdim edirlər. İndi daha doğrusu şirki tohid kimi təqdim edirlər. Şirki, deyilə tohiddir bu. Sən gedirsən qəbirlərin yanına, salihlərin yanına, İmam Hüseynin yanına qəbiri, nə bilim, imamların qəbiri, deyirsən ki, Allah yanına mənə şəfaətçi ol, deyirlər ki, müstəhəb əməllərdən biridir. Şirkin kökünü müstəhəb əməl kimi təqdim edirlər insanlara. Yaxud başqa-başqa şeylər, Allahdan başqasına and içməyə heç bir problem yoxdur, nə bilim, ged, yalvar, dua elə, nəzir denən, tavaf elə problem yoxdur. Əsas odur ki, sən deyəsən ki, hər şeyi yaradan alıb, bizi yaradan Allahdır. Bu zamanda yaşayırıq biz, bu dövrdə yaşayırıq. İnsanlar görürsən don geyindiriblər və şirki. Ona görə bizim üzərimizə düşən hər birimizin şirki öyrənməkdir, tohidi öyrənməkdir. Tohidi öyrənib yaşamaq lazımdır, həyata keçirmək lazımdır. Şirki öyrənib maksimum, son dərəcədə ciddi olmaq lazımdır. Şirki öyrənmək bütün qapılarını, bütün bablarını. Şirkin bir babı yoxdur, şirk akbar var, asxar var, xəfi şirk var, riyası var bunun. Şirk o qədər gizlidir ki, elə yerdən, elə qapıdan daxil ola bilər ki, və sən özün də hiss edə bilmərsən ki, səndə şirk var. Ona görə kim ki, deyir, mən şirki bilirəm, o adətən o insanlar bilmir yəni. Şirki bilən deməz belə arxeyin, mən şirki bilirəm, vəssalam, mən hara, Allaha şərik qoşmaq hara, bu kimi şeylər. Son dərəcədə qorxmalıdır insan birdən Allaha şərik qoşa. Və özün xəbər olmadan. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrini öyrədir ki, bu duanı həmişə edin. Allahümə innə əvudu bikə ən uşrikə bikə şeyən və ənə ələm və əstəxfiruka bimələ ələm. Və sonda Allahdan istəyirik ki, ya Allah, bizim hər birimizi şirkdən qoru, bütün növlərindən və bizi həqiqi tohid əhli olan qullarından et. Və bununla biz bu Şeyx Muhammed ibn Abu Vahabın Qavaidul Arba kitabının şərhini, 4 qayda kitabının şərhini yekunlaşdırırıq. Allahdan istəyirik ki, dinləyənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.